Eğer bu videoya bir ay içinde 15 bin like gelse sevgilisiyle video atacağım var askıya kızlara bakacağım. Lan çarşıda dayıpoğun Salam. Salam, buyurun. Bugün burada olmaq məqsədiniz nə üçündür? Onu soruşabilirim. Bugün burada Varavskoy qızlara yorum bildirəcəyik. Öz aləmində Varavskoy qızlara. Öz aləmində Varavskoy qızlara hörmət. Hörmət? Sorry. O quş bir dəfə buraxılır. Hörmətsiz. Əgər bu videoya bir ay içində 15 min like gəlsə, sevgilisi ilə video atacağam Varavskoy qızlara baxacağıq. Oğul istəyirəm ki, bu qızlara görə mənə yazsın. Ola bilər. Nə edirəm? Zor edirəm. Bu qızlara görə bir dənə oğlan mənə yazsın ki, niyə o qızlara belə bir söz demişəm. Nə demişəm? Zor eləmişəm. Oy, bülə, yetin buna, yetin. Nə deməkisən, brad, fikirlərin? Oy, bülət. Oy, bülət, hə? Həqiqət, oy, bülət. Niyə, çünki hörmətsizdir? Belə, yəni, İranda malicəsi var. Şeydə də var, Rusiyada da var. Həqiqət, Rusiyada bunlar yetişdirirlər, İranda malicə edirlər. Ayısı ol, çünki Rusiya koftası giyinir. Ay bile beynim donu ne biraz. Bana bakan beyni zehirlerim donu da bildiğin ne de. Ha bir TikTok videolar çeken de. Bir de bu hıyarlara bakandan ha başım gelirdi Allah'ım. Sənin stilinə, yaşam tərzinə, həyat tərzinə, koftana, köynəyinə, qaşına, gözünə, papağına. Sırğalayım. Sırğalayım. Yetim, məncə bu ironiya edir. Məncə bu sınavçatla zadla məni də gəlir. Yəni gülmək üçün eləmirsənsə gülməliydi. Ama gülmək üçün eləmirsənsə lap gülməli. Hörmətsiz. Nə qədər təhlükəlidir? Nə sən eşidin sən elə? 30 saniyə saxlayıram. 30 saniyədən artıq getsə, yəni nə istəyirsiniz deyin. Aşağıdan sənin Instagram səhifəmi görürsüz. Çox xahiş edirəm onu izləyin. İzləyənlər də içindən zarım olmuş YouTube-dan gəldim yazsın. Yəni YouTube-dan gələnləri tanıyın. Bilim ki YouTube-dan gəlmisiniz. Çox xahiş edirəm orada 30 min eləyəm mən. Sevirəm sizi, yaxşı ki varsınız. Love you dana. Bye bye. 크린스 비디오도 크린스 bizimdi dedi. Ay Azerbaycanı sen krins nədir? Çox hörmətsiz videodur. Ay sən. Belədir da krins nədir? Gülməli idi. Huzur idi. Mədəmə də zədə. Səsim olsa yığılır radio qala vestisdir. Stoykan zat her şey öz yerinde. Bunu niye belə eləyib sən şey? Niye? Allah köməyin olsun. Nə dəxli? Qəşəng şuramda. Oy, belə quşlamaq yoxdur. Azərbaycan YouTube-unun tarixində belə quş buraxmaq yoxdur, həci. Elə qəşəng qoydum. Qoyma, onu qoyma. Ya bura. Yetim. Bir dənə mən. Of. Getən qusmağım gəlir belə şeylər görürəm. Ay belə. Onların fikrim deyim ki, yəni bunlar şəhərə çıxanda nə kimi nə deyib çıxırlar. Şey qızlar yığılışın bir dənə Varavskoy video tapmışam. Peça, zəncək, cük gələcək. TikTokda dağıdacu. 100% elə deyib çıxırlar. Az get. Brat, Qabilin gözəl bir sözü var. Dur. Rusiya bilsəydi ki, bu söl pişikləri bunu geyinir. Yox, buhardan tapırlar, paltarları. Yəni, spesial incaqsın. Bu boy bir yerdə Rusiya koftası var. Vasmoydan alırsınız, yəni. Vasmoydan alacaq, da. Adamın üstü Allah var, bir nə təsəvvürləməm üstündə. Oy, bu Rusiya koftası ilə şəhərdə bir gün gəzdim. İtin balası dizlənər də. Bu bir yerdə 20 min layıq gəlsə, qaqır kimi geyinib şəhərdə gəzək. Eləyək onu, yetqanın bir günü. Allah haqqı bu videoya 20 min layıq gəlsin. Rusiya koftası, Rusiya kepkası. Tərzimizi dəyişirik, qaqa stilində çıxırıq şəhərə. Ben varım var olsun, ben onun rengi sarı yola.
Fikirde hamısı da Rusya koftası yenisine getirdim. Hamısı da. O eyni stil şal var. Kanka özde bundan video seçeni 100% diyelim ki aralarında böyle diyalog. Uy da ay kız bunu TikTok'a koyalım bir saniye de patlayalım. Uy bla. Bla da değil lan. Uy bla. Tay bakmayacağım bura. Etdiyim tənqiddir. Tənqidin ağır formasıdır. Özdə ən ağır formasıdır. Razıyam. Da desinlər sahələ görə düzəldi. Vallah da ya. Səni dayı tanımıram. Yolda salam verdiyim ola, dostumun bacısının qonşusunun padruqası ola, köhnə müəlliməmin qızı ola, tanımıram. Elə bir şey vardı. Müəllimələrim, xahiş edirəm qızınız aranızda qızı olan varsa yığışdırın qızınızı. Kim edirsə ona deyirəm, yet qalar. Yəni 30 saniyə saxlayıram. 30 saniyədən artıq getsə, yəni nə istəyirsiniz deyin. Aşağıdan sayın Instagram səhifəmi görürsüz. Çox xahiş edirəm onu izləyin. İzləyənlər də içindən zarım olmuş YouTube-dan gəldim yazsın. Yəni YouTube-dan gələnləri tanıyın. Bilim ki YouTube-dan gəlmisiniz. Çox xahişəm orada 30 min eləyəm mən. Sevirəm sizi, yaxşı ki varsınız. Love you dana. Bye bye. Bu videolara baxanda tək demək istədiyim şey odur ki, içini sigim söndürə bax.